Bugün təhsil məktəblərində 11-ci sinifi bitirən şagirdlər üçün son zəng çalındı. Son zənglə bağlı bir çox Bakı məktəblərində də tədbirlər keçirilib. Ətraflı gəlin süjetdən izləyək. Arəş al, bunu axırda verərsən. Ömrün ən şirin, qayğısız günləri, məktəb illəri nə tez ötdü, nə tez bitdi. Bir nağıl idi, başlanğıcdı. Sanki şirin bir nağıl. Bu nağılın sonunda ucadan sonuncu dəfə zəng çalındı. 11-cilərin son zəngi, yeni həyata çağırışınsa ilk zəngi. Bu il onların 11 il məktəbdə sevinclə, kədərlə bölüşdükləri sonuncu gündür. Sevinclidirlər ona görə ki, bu günləri müstəqil həyata qədəm qoyurlar. Kədərlidirlər ancaq 11 il oxuduqları məktəblərini və müəllimlərinə əlvida deyirlər. Sərsatlarından başlayaraq ölkə üzrə bütün təhsil məktəblərində olduğu kimi paytaxt məktəblərində də son zəng tədbirlərinə start verildi. Abdullah Şaiq adına 54 saylı tam orta məktəbin bu il 76 şagirdi məzun oldu. Tədbirdən öncə dərs ilini müvəffəqiyyətlə başa vuran şagirdlər fəxri fərman və medallarla təltif olundu. Mən bütün şagirdlərimizi təbrik edirəm, onların yolu açıq olsun deyirəm. Şagirdlərimizin hər biri buraxılış imtahanlarında iştirak etmişdir və 25 nəfər 200-dən yuxarı bal toplamışdır. Eyni zamanda əksəriyyəti ali məktəbə qəbul imtahanlarında iştirak etmişdir və bu buraxılış imtahanında da bir şagirdimiz 298 bal yığmışdır. 54 saylı məktəbin son zəng tədbirində 11-ciləri təbrik etməyə birincilər də gəlmişdi. Həm çox sevincliyəm, həm çox qürurluyam, həm çox kədərliyəm, çünki artıq 11 ili məktəb həyatı sona çatır. Hər zaman yaxşı şagird üçün məktəb ikinci ev, müəllim isə ikinci valideyn olub. İndi həm evlərindən ayrılırlar, həm də sevimli müəllimlərindən. Biri buradadır, hamısından. Rafiq Nəsrəddinov adına 39 saylı tam orta məktəbdə 60 şagird üçün son zəng sonuncu dəfə çalındı. Son zəng əvvəlkilərdən daha fərqli, daha gözəldir. Bizim şagirdlərin çoxu Qarabağ Universitetini seçmək fikrindədir. Bu da bir bəxtəvərlikdir. 60 uşağımız bugün 11-ci sinfi qutarır və onların çoxu yüksək bal toplayıblar. Və ümid eləyirəm ki, istər quruculuq işlərində, istər ölkəmizin tanınmasında 39-un şagirdlərinin böyük rolu alacaq. Onlar bugün heç vaxt unutmayacaqlar. Ömrün qayğısız günlərinin ünvanı yada düşəndə səhə kövrələcəklər. Biz buranı bitirdiyimiz üçün həm sevincliyik, həm də kədərliyik. Bütün 11-i bitirən tələbələrə gələcək həyatlarında müvəffəqiyyətlər və uğurlar arzu edirəm. Ölkənin digər məktəblərində olduğu kimi Xırdalan şəhər 2 saylı orta məktəbdə də son zəng tədbiri keçirildi. Bu məktəbdə isə bu il 14 sinif üzrə 400 şagird məzun adına layiq görülüb. Düz 11 il bundan əvvəl məktəbə qədəm qoyan məzunlarımız artıq məzun olurlar. Mən bugün onların məktəb illərinə son zəng çalırıq, amma mən arzulayıram ki, onların həyatındakı uğurların, məktəb illərinin, tələbəlik illərinin, həyat uğurlarının ilk zəngi olsun. Bu il bizim məktəbin uğurlarımız çox olmuşdur. Bütün məktəbimizin məzunlarına, həmçinin Respublikamızın Azərbaycan məktəblərində məzun olan bütün məzunlarımıza uğurlu yol diləyir, onlara bol-bol şans arzulayıram. Onlar valideynləri ilə yanaşı, müəllimlərinə də məzun adının sevincini yaşatdılar. Elə məktəbdə sonuncu gününü qeyd edən 11-cilər qədər, onların müəllimləri də həyəcanlı idilər. Buraxılış və blok imtahanlarından ümumi olaraq 694 bal toplayaraq 2-ci və 3-cü qruplar üzrə Respublika birincisiyəm. Bu hisslər mənim üçün çox qürur vericidir. Bugün mən çox sevincliyəm, çünki neçə illərdir çəkdiyim əziyyətin qarşılığını bugün almışam. Qeyd edək ki, 2023-2024-cü tədris ilində ölkə üzrə 4000-dən artıq məktəbdə son zəng qeyd olunub. Bu məktəbləri bitirən 102.120 şagird isə bugün məzun olub. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.